Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Hər birinizi xoş gördük. Mən sizlər üçün bu günlər yepyeni yorğanlar gətirmişəm. Yay yorğanları iç tərkibi 100% bambuqlandı. Sırıqları çox gözəl və keyfiyyətli. Qıraq tikişləri çox möhtəşəm bir məhsullardır. Bunların həm tək nəfərlik ölçüsü mağazamızda var, həm cüt nəfərlik ölçüsü. Bu məhsullarımızın mağazamızda baxın belə bir rəngi də var ki, bunların da iç tərkibi bambuqdur, toparlanma, yığılma verməyən bir məhsullardır. Üst parçası da 100% pambıqdan ibarətdir. Ölçülərimizdəki maşallah euro ölçüyə malik olandır bunlar. Baxın belə bir rüsumkaları mağazalarımızda var ki, həm oğlanlar üçün, həm qızlar üçün keçərli bir məhsullardır. Bunların da bir özəlliyi var ki, bu üzünü yorğan kimə, bu üzünü isə pakraval kimə istifadə edə bilərsiniz. Tək nəfərliyin ölçüsü 1.60-ın 2.20-yə, cüt nəfərliyin ölçüsü 2.20-nin 2.40-a ölçüləndir. Baxın, hətta bunların belə bir rəngləri mağazamızda var ki, açıq sadə krem rəngində çox gözəl və möhtəşəm bir məhsuldur bunlar. Qıraq tikişi çox möhtəşəmdir. Tam tamına sadə modellərdir. Və gəldik mağazamızda dünya markası olan Maysindor brendinin yay yorğanlarına. Bu məhsulların içərisi nano bambuqdan ibarətdir. Üst parçası təmiz jakart sətindir bunlarda. 200'lü bir məhsullardır. Eynən 200-ün də ikisi də eynən rüsumkaya malik olandır bunlarda. Firması təmiz Maysindordur. Deluxe sətin bir məhsullardır. Siz də belə bir keyfiyyətli məhsul əldə etmək istəsəniz, yaxınlaşın ünvanımıza. Baxın, bu məhsulun mağazamızda belə bir seri rənglər var. Hətta bunları par ütüsü ilə tam rahatçılıqla ütüləyə bilərsiniz. Yəni ütülənən bir məhsullardan biridir. Çünki bunların parçası jakar sətin parçalardır. Seri rənglər də mağazamızda var. Baxın burada bunun belə sireni bir rəngi mağazamızda var ki, baxın çox gözəldir. Həm cehizlik üçün, həm günlük üçün bu məhsullarımızı ala bilərsiniz. Çox keyfiyyətli, buz materiallı məhsullardır bunlar. Bunların da həm tək nəfərlik ölçüsü, həm də ki cüt nəfərlik ölçüsü mağazamızda var dəyərli izləyicilərimiz. Brend olaraq Maysindor brendinə aiddir və gəldik mağazamızda sizlər üçün belə yepyeni gəlmiş Milano Home firmasının yorğanlarına. Bunların da üst parçası 100% misir pambığındandır. Çox keyfiyyətlidir. Tikilişləri möhtəşəmdir. Baxın gördüyünüz kimi məhsullarımızın və iç tərkibi 100% nano bambuqdan ibarətdir. Bunların üç rəngi mağazamızda var. 2 nəfərlik və 1 nəfərliyi. 2 nəfərliyin ölçüsü 2.20 endir, 2.40 da boyudur. 1 nəfərliyin eni isə 1.60 boyu, 2.30 olan bir məhsullardır. 100% bambuq tərkibli və parçası 100% misir pambığından olan bir məhsullardır. Firmasındakı Milano Home firmasıdır. Baxın, seyr rəngi mağazamızda var. Gördüyünüz kimi həm pakraval kimi, həm yorğan kimi istifadə edə bilərsiniz. Baxın, belə bir ağ rəngi də var ki, cehizliyin şahı olan ağ rəngi də mağazamızda var. Bu məhsulda ünvandan əldə edə bilərsiniz. Və gəldik mağazamızda Maysindor firmasının belə bir məhsulu var ki, Platinum modeli məhsuldur. Üstü təmiz sətin parçadandır. Üstü baxın belə işləməli. Dörd bir yanı belə şunul kantlıdır. Üstü belə işləməli. Əsl cehizlik bir məhsullardır. İç tərkibi 100% bambuqdan ibarətdir. Par ütüsü ilə tam rahatlıqla bu məhsulumuzu tənə bilən məhsullardan biridir. Və gəldik bunun rənglərinə. Mağazamızda bunun bu gördüyümüz mavi rəngi, baxın belə bir ağ rəngi mağazamızda var. Baxın belə bir seri rəngi mağazamızda var. Bir də ki belə karışıq bir rəngi mağazamızdan əldə edə bilərsiniz. Və sonda bir ədəd qalan güzüdə brendinin belə bir yorğanı da mağazamızda var ki, bu məhsuldan bir dənə qalan mağazamızda. 2 nəfərlikdir, 200'lü bir məhsuldur. İç tərkibi 100% nano bambuqdur. Üstü misir səthrindən olan bir məhsuldur. Bu məhsuldan bir dənə qaldığı üçün sizlər üçün qiymətini endirim eləyəcəm. Yəni satışı 250 manata, 230 manat olan bir məhsullardır. Yalnız səhifəmizdən kimlər gəlsə, bir dənə qaldığı üçün 180 manatdan yaxınlaşıb əldə edə bilərlər. Ünvan bir daha yerləşir. Sədrə Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 14, mağaza 38 və 40-da. Əlaqə nömrəmiz qeyd olunubdur biyomuzda bu məhsullarımızın. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmağı, videomuzu bəyənməkdən unutmayın. Sağ olun, var olun.